Kanal 13-ün xəbərlər departamentinin əməkdaşı Teymur Kərimov noyabrın 24-də saat 15 radələrində Bərdə rayonunda Kanal 13-ə ünvanlanmış şikayətlərlə bağlı çəkiliş apararkən Bərdə rayon polis şöbəsinin əməkdaşları tərəfindən saxlanılıb. Saxlanıldıqdan sonra Bərdə rayon polis şöbəsinə aparılan Teymur Kərimov yol boyu polis əməkdaşlarının təzyiqlərinə və təhqirlərinə məruz qalıb. Şöbədə ona qarşı güya çəkiliş vaxtı orada olan bir nəfərə zor tətbiq etməsi ilə bağlı saxta ittiham irəli sürülüb və cinayət işi açılıb. Həmçinin jurnalistin kamerası əlindən alınaraq orada olan bütün görüntülər, o cümlədən jurnalistə qarşı zor tətbiq edildiyini göstərən kadrlar silinib. Əməkdaşımız bir neçə saat sonra sərbəst buraxılsa da, ona haqqında açılan cinayət işi ilə bağlı təkrar polis şöbəsinə çağırılacağı bildirilib. Mən bu gün saat 3 radələrində Bərdə rayonunda bu məcburi köçkünə yaşadığım yerdə çəkiliş aparırdım su problemindən bağlı, yəni binaya su verilməyib. Bununla bağlı çəkiliş aparırdım. Deməli, çəkiliş aparandan sonra sakinlər arasında mübahisə yarandı. Biri qayıt dedi ki, hər şey yaxşıdır, nə mobilist dedi, su yoxdur, uşaq bədənlərimiz nə tökübdür. Çəkiliş aparanda həmən o mübahisə edən kişi gəldim, ayaqlaşdı ki, gör kadrada düşmüşəm. Dedim, dayı, baxım görüm, kadrada düşmüşəm, problem yoxdur. Yəni silərəm. Sonra qayıtdı, məni itələdi, söyüş söydü mənə. Mənim əlimdə kamera zad vardı, az qaldı kamera yerə düşən, nəsə kameranı bir tərəf saxladım. Ondan sonra sən demə öncədən polislər gəlibmiş ora, polislər var imiş. Polislər gəldi, məni tutdu və gətirdilər problemiyə. Yəni çox pis bir şəkildə, yəni təhqir eləyə, vura-vura gətirdilər problemiyə. O problemiyada adam gəldi, həmən o adam, güya mən ona söyüş söymüşəm. Ondan sonra da nə tədüzlər qoşdular, bilməyəm, problem şey çağırdılar, təcili yardım maşını çağırdılar. Ondan sonra orada mənə cinayət işi açdılar. Deməli, güya mən həmən şəxsi yumruqla, təpiklə vurmuşam. Güya ona bölmədə skori gəlibdi. Ölkədə fəaliyyət göstərən tam müstəqil bir media orqanı kimi bu olaydan çox dərin təəssüf hissi keçirdiyimizi bildirir və bunu azad mediaya qarşı ciddi baskı kimi qiymətləndiririk. Qeyd etmək istərdik ki, mətbuat azadlığının bir ölkə üçün nə qədər vacib olduğundan xəbərsiz məmurların məhz belə addımları nəticəsində ölkənin imicinə çox zərbə vurulur. Bir daha bəyan etmək istərdik ki, Kanal 13 öz efirində heç bir siyasi tərəf güdmədən çox fərqli siyasi qruplara, qeyri-hökumət təşkilatları təmsilçilərinə, fərqli sosial təbəqələri təmsil edən insanlara və onların problemlərinə yer ayıran bir media qurumudur. Biz jurnalist etikası və mediada tərəfsizlik prinsiplərini əsas götürərək çalışırıq. Bununla bağlı Azərbaycan internet istifadəçilərinə azad siyasi müzakirələr, iqtisadi və sosial problemləri əhatə edən peşəkar televiziya proqramları təqdim edirik. Ölkədə jurnalistlərin saxta ittihamlarla şərlənməsini, onların fəaliyyətinin qanunsuz yollarla məhdudlaşdırılmasını bir daha qətiyyətlə pisləyir və müvafiq instansiyalardan, o cümlədən Daxili İşlər Nazirliyindən bu məsələyə olduqca həssas yanaşmağı və baş vermiş olayı ədalətli tədqiq edib jurnalistin pozulan hüquqlarını bərpa etməyi xahiş edirik.